Amerika Birleşmiş Ştatları ordusu Husi qiyamçılarına İran raketleri daşıyan gəmiyə qarşı əməliyyat keçirib. Reydə helikopter və pilotsuz uçuş aparatı da cəlb olunub. Amerika Birleşmiş Ştatları Mərkəzi Komandanlığının məlumatına görə hədəfdəki gəmidə İranda istehsal edilmiş orta mənzilli raketlər və gəmi əleyhinə raketlər müxtəlif hissələrə aşkarlanaraq götürülüb. Silah daşıyan gəmiyə enməyə çalışan xüsusi təyinatlılardan ikisi itkin düşüb. Gəmidə olan 14 dənizçinin milliyyəti dəqiqləşdirilir.